Tibbi ərazi bölmələrini idarə etmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı istefa verib. Bu barədə o Twitter hesabında paylaşım edib. Paylaşımda deyilir: "Hörmətli dostlar, təbibin idarə heyətinin sədri vəzifəsindən ayrılmağım üçün ərizə ilə müraciət etmişəm. İstər 44 günlük haqq savaşımızda, istərsə də ümumbəşəri bəla sayılan COVID-19 virusu ilə mübarizədə çiyin-çiyinə çalışdığımız dəyərli məsləkdaşlarıma öz təşəkkürümü bildirir. Bu yolda canlarını qurban vermiş həkimlərimizin ruhu qarşısında baş əyirəm. Bundan sonra da vətənimə və xalqıma xidmətimi davam etdirəcəm." Xatırladaq ki, Ramin Bayramlı 2019-cu ildən təbibin idarə heyətinin sədri vəzifəsini icra edirdi.